Salam aleyküm, kanalıma ve videoma hoş gelmişsiniz. Kanalıma abone olup like atmayı unutmayın. Paşamız buradadır. Xəstədir, gördüyünüz kimi tabaq tutub. Yemin yeməyib, otunu da yeməyib heç. Ot yemir, su içmir. Bir 2-3 saat bundan qabaq bakter gəlmişdi, iğnə falan vurdu. Tabaq gördüyünüz kimi məhv edir heyvanları. Toyuqlar oradadır. İnəklər içində biraz ot töküm. Prosta hamı dabaqdır. Sahədədirlər. Bütün heyvanlar demək olar ki, dabaqdır. Qonşuların, qohumların, kəndin bir 60-70% dabaqdır heyvanları. Heç altını da batırmayıb paşa. Bayaqki dərmanlar, əlcəklərdir orada. Paşa da gördüyünüz kimi dəhşət arıqladı. Artıq bir gün, 2 gündür belki dabaqdır. Dünən axşamdan daha şiddətlidir. Çünki heç nə də yemirdi. İndi onun dərman falan vuracağım ağzına. Paşa durdu ayağa indi. Qabaqlarına ot tökdüm. İndi paşaya su verim, görüm içəcək, yoxsa içməyəcək. İçmir. Yine biraz qalsın qabağında su, görüm içməsə ağzına dərman vuracağım. Paşamızın artıq qaburğaları qalıb. 11 ayın əziyyəti 2 gündə məhv oldu. Harası bax. İndi isə ağzına biraz dərman sürəcəm.
Ağzına dərman püskürdüm. Tam da içinə püskürə bilmədim. Qoymurdu. Ağzının kənarlarına dərmanı püskürdüm. Qışlarına da dərman tökdüm. Çünki qışlarda ağrıyır. Qışlarında da var. Bu yanlara süpürüm. İnəklər harda olsa gələrlər. Şükürlər olsun, su içdi. Qoy içsin. Mən bu yanları təmizlədim. Gördüm su içir. Sərçandan su içməmişdi. Anasını da tutub. Qırmızı inəyi də tutub. Onu da bu gün tutub da. Elə bil ki 3 gündür bunu tutub. 2 gündür bunları tutub. Bir gündə bunu tutub. Bunları tutmayıb. Bir litre su içtim. Bir qaldı ot yeməyi. Ot da yesə yaxşı olacaq. Ağzına gərək turşu sürəm. Paşamız da yaxşı olar inşallah. Ancaq bayağı bir çəki atdı. 2 günə demək olar ki arıqladı. Yenə də arıqlayacaq. Dabaq xəstəliyinin bir pis yanı heç nə yemir və həm də arıqladır heyvanı. Dabaq xəstəliyi heç nə yemədiyinə görə arıqlayır. Yenə də birazdan qışlarına dərman sürtərəm ağzına da. Bu səfər ağzının içinə gərək püskürəm dərmanı. İnəkləri sahədən gətirdim. Evdədirlər. Gördüyünüz kimi bunlar ot yeyirlər. Ot yeyirlər, amma hələ ki Paşa ilə anası ot yemir. Bunlar da yeyirlər otların. Buzovu keçirtmişik bu yana. Bu 4 dənə dabaq xəstəliyinə tutulub. Bu hər ikisi hələ yaxşıdır.
İndi bunların ağızlarına dərman sürtərəm. Bir dabaq ağızdan tutanda yenə də sağaltmaq olur. 10 gündə çəksə sağaltmaq olur. Amma ki, ayaqdan tutanda hələ-mələm sağalmır. Çünki bunun ayaqları dabaq tutub, yeriyəndə biraz çətinlik çəkir, axsıyırlar. Paşanın da ayağında həmçinin var. Və yavaşdan videonun sonuna gələk. Like atıb abunə olmayı unutmayın. Allah hər kəsə kömək olsun bu dabaqla mücadilə aparanlara. Sağ olun, görüşənədək.